Azərbaycan Respublikasının Xocalı Soyqırım Tandım İctimai Birliyi Ali Məktəblərə qəbul imtihanlarında 700 bal toplayan tələbələrlə görüş keçirdi. Tədbirə rəhbəri Xocalı Soyqırım Tandım İctimai Birliyinin sədri Şamil Sabiroğlu tələbələrə həyat yolunda uğurlar arzu etdi və tələbələrə fəxri fərmanla təltif olundu. İlmirə Abiyeva, Əvəz Zeynalov, Zəmit Çalaroğlu, Bakı FM, Az Radio. Adı Universitetinin Dövlət ve İctimai Münasibətlər Fakültəsinin tələbəsiyəm. Adı Universitetinə 700 bal toplayaraq qəbul olmuşam. İmtihana gedərkən 700 bal toplayacağınızı bilirsiniz? Mən iki dəfə imtihan vermişəm və birinci imtihanda 657 bal toplamışdım. 657 bal toplamışdım. İkinci imtihanda isə 700 bal yığdım və buna görə də valideynlərimə, sonra isə müəllimlərimə və ən əsası özümə minnətdaram. Çünki həqiqətən insan özündən çox böyük işə asılıdır. Məqsədin, hədəfin olmalıdır və mən də çox çalışdım gecə-gündüz, əzmkarlıqla özümü göstərdim və nəticədə də 700 bal topladım.